Hər vaxtınız xeyir olsun, dəyərli dostlar. Bugün gözəl bir məkana gəlmişəm. SS Az Teleradio və Səs Yazma Studiyasına. Çox möhtəşəm bir yerdir. Son model avadanlıqlarla təchiz olunmuş. Abu havası gözəl, çox mehriban heyət bizi qarşıladı və mən həqiqətən də böyük zövq aldım. Bir neçə şeir səsləndirdim. Sevə-sevə. Ümidvaram ki, sizlər də bu gözəl studiyadan, bu gözəl məkandan yararlanacaqsınız. Həm musiqiçilər, həm qiraətçilər. Gəlin, siz də zövq alın, şeirlər səsləndirin, mahnılar səsləndirin. Və sonda təşəkkür etmək istəyirəm bu məkanı yaradan hər bir kəsə, rəhbərliyinə, burada çalışan heyətə. Var olasınız, belə gözəl məkan yaratmısınız, biz də bunlardan yararlanırıq.